bu yükü mitingden ne gözlüyorsun? Mitingden çok şey gözlüyorum. Bu istifanın aklını gözlüyorum. Tadına oyuna gelmişim. İstifaya göre gelmişim ki Tarsim bir defalık bu. Yeniden seçkiler olmalıydı. Yeniden seçki prezident seçilmeliydi. Sonra yeniden parlament kurulmalıydı. Bu parlament bırakılmalıydı. Yeni parlament seçilmeliydi ve parlament devleti olmalıydı. Ben bunu istiyorum. Bəs bu belə deyək də siyasi məhbuslarla bağlı mitik keçirilir. Azərbaycanda da kifayət qədər siyasi və dini məhbuslar var. Bunlarla bağlı nə deyə bilərsiniz? Sən siyasi məhbuslarım üçün dəstəkləyirəm. İntihası bir neçə dəfə dedilər Qarabağ xanzad gelməyə. Cəmaat gelməyəcək. Çünki mən köhnə Bakılıyam. Mən biləyim ki, bu müxalifət edir ha, bax ora gəlirəm. Görürsən, bu Qarabağdan dedilər, mənim yeyinlə dedilər, gelmədik ki. Gelməyəcək, bizim 25 il ərzində hamısını tanıyırıq. Kim kimdir? Əli Kərimli kimdir, Cəmil Həsənli kimdir, onları görürsün. Oldu, ona görürəm ki, bizə lazımdır, prezident seçkiləri olsun, yenidən prezident seçilsin, parlament bıraxılsın, yeni parlament qurulsun və parlament dövləti olsun ki, mənim nəvələrim də gələcəkdə normalli uşaqlar kimi böyüksünlər. Mən bunu istəyirəm. Bəs bir şey soruşum sizdən, ölkədə sosial vəziyyət sizi qana edirmi? Ölkədə sosial vəziyyət sıfırdır. Bizim bezdarnı hökumətimiz var sizin, bezdarnı. Mən ayın 16-sında pensiya almışam. 16-sında pensiya almışam, 213 manat. Mən nə qayrım? Kifayət edirmi? Nə edirsin kifayət? Mandalin 1 manat 60 köpüydü. Mən nəvələrimi iş alırmıram. Ona görə mən hiss vurum məyana gəlmişəm bura. Mənim pensiyamı vaxtında vermirlər. Bu bir. İkinci de verdiğin de bana çatmır. Çatmır. Gel hemen buraya gelmişim. Ben kimi adam? Gelmişim bir macunda pulum var. Ha. İnsan böyle şey olur. Ha. Bu oturla hakimette yiyirle dağıdırla. Her şeyler var. Her şeyler var. Ha. Diyelim ki demeyeceksiniz bunu. Demiyorsunuz siz. Aa, bir de her şey istiyorum sizden. Böyle. Azadlık gazetesi niye bırakmırlar? Gel azadlık gazetesi ben de gelmeyeyim bura. Oturma azadlığa bakın ya. Öyle değil. Ben mecbur vaktimle itip gelirim bura. Azadlık gazetesini açma lazım değil. Cemaat bilsin kim kimdir. Hakikaten bilmezsin de. Jurnalistler jurnalistler yazır. Dördüncü hakimiyettir. Yadınıza saklayın. Dördüncü hakimiyet hiç ne? Hiç ne eləmir. Ben ya bilmiyorum siz ne yazacaksınız. Sabahın gelin bana çağırdığı sözü yasam olur ki gel yine meşal ayaklı ben korkmuyorum. Ben diyorum bana gerilen pensiye çatmıyor. Tarih etti. Teşekkür ederim. Özde bizden hakimiyet ne için? Vaktinde pensiye alıp Gürcistan 3 ay birinden kabağdan pul geçirir. Bu da eser he. 16'sında ilerden pensiye alamıyorum. 17'sini geyip almışım. Oldu. Bu hakimiyetten ben bezmişsem istemiyorum. Gelin buraya. Harisin yardım olun. İstemiyorum.